Rizomax nedir ve hangi hastalıklarda istifade olunur? Terkibi mometason fruvat monohidrattır. Rizomax yetkin şəxslər, yeni yetmələr və 16-11 yaşlı uşaqlarda mövsümü və ya il boyu davam edən allergik rinitlərin müalicəsinə göstərişdir. Rizomax böyüklərdə və 12 yaşlı və daha böyük uşaqlarda mövsümü allergik rinitlərin profilaktik müalicəsində istifadə edilir. Rizomax 2-6 yaşlı uşaqlarda allergik rinitlər zamanı istifadə oluna bilər. Profilaktik müalicə bitkilərin gözlənilən tozlanma mövsümündən 2-4 həftə öncə başlanmalıdır. Böyüklərdə və 12 yaşdan yuxarı uşaqlarda ağır bakterial infeksiyaların əlamətləri olmadıqda kəskin rinosinusit simptomlarının müalicəsində istifadə olunur. Rizomax 18 yaşlı və daha böyük şəxslərdə burun poliplərinin və onların burun tutulması, iyi bilmənin itməsi kimi simptomların müalicəsində istifadə olunur. Video maarifləndirmək məqsədi ilə hazırlanmışdır. Həkimin göstərişi olmadan heç bir dərman preparatını öz başına qəbul etmək düzgün deyil. Bu, sağlamlığımız üçün ağır nəticələrə gətirib çıxara bilər. Kanalıma abunə olub, videolarımı bəyənib və paylaşmaqla mənə böyük dəstək ola bilərsiniz. Əvvəlcədən təşəkkür edirəm. Videonu hazırladı Haşim Orucov.